Gəlin birlikdə saf maddələr və qarışıqları öyrənək. Saf maddələr sabit fiziki xassələrə malik olan maddələrdir. Misal üçün, buna oksigeni, hidrogeni, azotu, suyu misal göstərə bilərik. İki və daha artıq saf maddədən ibarət olan sistemlərə qarışıqlar deyilir. Misal üçün, su, neft, su, qum, hava, su, spirt qarışıqlarını, tunç, bürünc qarışıqlarını misal göstərə bilərik. Qarışıqların iki növü var: eyni cinsli qarışıqlar və müxtəlif cinsli qarışıqlar. Əgər qarışıqdakı maddələr hissəcikləri nə gözlə, nə də adi mikroskopla görünürsə, o eyni cinsli, ayrı-ayrı maddələrin hissəcikləri gözlə yaxud mikroskopla görünürsə, belə qarışıqlar müxtəlif cinsli qarışıqlardır. Siz bu şəkildə eyni cinsli və müxtəlif cinsli qarışıqlara aid nümunələri görə bilərsiniz. Gəlin indi ayrı-ayrı qarışıqların ayrılması üsullarını öyrənək. Eyni cinsli qarışıqların ayrılma üsullarının 4 növü var: buxarlandırma, kristallaşdırma, distillə və xromatoqrafiya. Deməli, bu üsulla əsasən duz su qarışığı ayrılır və bu zamanla ayrılır. Duz su qarışığını çini qaba tökürük və qızdırmağa başlayırıq. Nəticədə su buxarlanır və duz bərk qalıq şəklində qabın dibində qalır. Kristallaşdırma üsulunda deməli, məhlulldakı su tədricən minerallaşdırılır və məhlulda soyuduqdan sonra kristallar qalır ki, bu da süzməklə ayrılır. Bu üsulla su şəkər qarışığını ayırmaq üçün istifadə edilir. Distillə üsulu maddələrin qaynama temperaturlarının müxtəlifliyindən əsaslanır. Yəni, su və spirt qarışığını qaynatdığımız zaman spirtin qaynama temperaturu aşağı olduğuna görə o, məhluldan buxarlanıb ayrılacaq. Xromatoqrafiya üsulu maddələrin absorpsiya qabiliyyətinə əsaslanır. Müxtəlif cinsli qarışıqların ayrılmasının 3 üsulu var: süzmə üsulu, ayrıcı qıfla ayırma üsulu və maqnitlə ayırma üsulu. Süzmə üsulundan suspenziyaları, yəni bir-birində həll olmayan bərk maddə və mayeləri ayırmaq üçün istifadə edirlər. Bu zaman adi qıfdan və filtr kağızından istifadə olunur. Durultma üsulundan bir-birində həll olmayan mayeləri, yəni emulsiyaları ayırmaq üçün istifadə edirlər. Bunlara nümunə olaraq su və neft qarışığını misal göstərə bilərik. Bu zaman ayırıcı qıfdan istifadə olunur. Maqnitlə ayrılma üsulundan adətən maqnitlə cəzb olunan maddələri ayırmaq üçün istifadə edirlər. Misal üçün, dəmir tozu və qum qarışığını buna misal göstərə bilərik. Gəlin indi öyrəndiyimiz bilikləri yoxlayaq. Bizə 5 dənə qarışıq verilib və bu qarışıqlardan soruşulur ki, hansını ayrıcı qıfdan istifadə etməklə ayırmaq olar. Birinci qum və su qarışığı, 2 qum şəkər qarışığı, 3 qum yağ qarışığı, 4 dəmir tozu qum qarışığı, 5 spirt və su qarışığıdır.